Sözsüz imzalı senetimiz var Eşref Kamilov'la. Bir defa görmüşüm, notariste görmüşüm. Ve o senetten başka bunların bir tane kağızı yoktu ki, en azından aksiya şirketin 88 milyonluk belə dəyəri var idi, belə deyək, kağızda aksiyaları var idi. En azından onu alanda 70 neçə milyon mənə en azından pul ödəməli idilər. Yani bunlar o kadar ne qanunu... Bir de pul da vermədilər İlqar bəy. Yani şirketi əlinizdən alırlar, pulsuz alırlar. Belə bir neçə milyon da vermədilər. İcazı verdiler ailəmi Avropaya, Şvitsariyaya çıxartdığıma göre vermişim. Mənə pul zat veren yoktu. Pul verib də Eşref Kamilov çıxsın desin ki, versin mənim əhkəmiyə, desin ay qaracıyı. Mən sənin şirkətini gəlib sənlə halallaşmışam və almışam, vermişəm. Sən yalan danışırsan. Bir sənəti varsa çıxsın ortaya, qardaş, mən durub bu yalan bu qədər danışmaq olar ki, prezidentin ailəsinə mən bu mülk vermişəm, mal vermişəm. Yox, yalan danışmaq deyir ki, ortada sənəti var mı? Onu soracağım. Eşref Kamilov kimdir? Onun indisə deyəcəm. Böyük Britaniyada, xüsusilə Böyük Britaniyada Azərbaycan prezident ailəsinin pullarını yuyan, binalarını alan, satan, başqa adlara keçirən və s. Və onlar barəsində, onun barəsində şəxsən araşdırma da gedir və elə düşünməsinlər ki, Britaniyada Eşref Kamilovun adına alınan evlər sonra satılıb başqa yerə keçib və s. Onlar da izini itirib xeyrə deyil. Onların hamısı izindədir və prezident ailəsində bağlı olduğu bilinir və məsəl üçün, İlqar bəy, siz buradan deyirəm ki, Eşref Kamilovun da yəni, izinə düşməklə, satdığı evlərin belə izinə düşməklə o evlərin də pullarını özünüzə kompensasiya kimi tələb edə bilərsiniz. Bu sizin haqqınızdır. Amma mən soruşmaq istəyirəm bir daha. Eşref Kamilova bu sənədləşmə onun adına keçirilməsi ilə bağlı öz şirkətinizə akordu verərkən sənəddə bəs... Yəni bu alış-satış məbləği dəyəri yazılıb mı? Yazılmayıb mı? Yoxsa necə? Sənəd bir şey alarkən qiyməti də yazılır da. Sözsüz ki yazılıb, nəsə yazılıb, sözsüz ki mən sizə kopyasını göndərərəm, oxuyarsınız, baxarsınız, lazım olanı təqdim edəyərik. Sözsüz ki yazılıb, ancaq faktiki mənə harda verilib, nədə verilib, nə tək ölçülübdü və birinci o şirkətin ancaq 1 milyard olan malı mülkü şirkətin kapitalından başqa özünün malı mülkünü 1 milyardlıq ancaq torpaq, mənzil, qeyri yaşayış, başqa şeylər. Avadanlıqlar, məsələn, tikinti avadanlıqları, traktorlar, avtomobillər, bunlar da hamısını aldılar sizdən. Hər bir çöpünə qədər, ondan başqa tək onu yox. Heç akorda aidi olmayan mənim evlərimi, mənim torpaqlarımı, yeni inşaat konsaltik şirkət mənim olan öz şirkətmə onu təzdən qoydurdular, onu da əlimdən aldılar. Tural bəy, haskeç akorda aidiyyəti yoxdur. Akorddan əvvəl olan mənim mülklərim, yəni biri var desin ki, qardaş, bunu akordda qazanmışsan, ancaq akordu mən başlayanda bütün millət bilir ki, mən mənzillərdən, kasıblar üçün mənzillərdən başlamışam. Kasıbların hər biri bilir ki, 215, 300, 400 dollar verib mənzil sahibi olubdular. 11 min insan, 11 min mənzil satmışam mən Tural bəy Azərbaycanda. Yəni mən insanlar bəzi yaramazlar çıxır, nəsi deyir ki, İlqar Hacıyev kasıblara nə inibdi? Qardaş, hansı bir birinizə Azərbaycan dövləti ya prezidenti 215 dollar ayda şərait yaradıb ki, gedin ilk ödəməniz olmadan mənzil alasınız. İlk dəfə Azərbaycanda siz mi ipoteka ilə, yəni bu şəkildə ucuz qiymətə aylıq ödəməklə mənzillər satmışsınız? Yoxsa elə ilk dəfə də, axırıncı dəfə də mən olmuşam. Başqa bir adam bu işi görmüyübdü, Tural bəy. Mümkün gündən hər bir akordda 12 min insan çalışır. Hər birinə müraciət edirəm. Kişi kimi danışsın. İndi kimsə işçilər, birbirinizin aranızda kimsə birinizi incitmişsiniz. Nə qələtlər eləmişsiniz, oğruqlar eləmişsiniz. Onu özünüz bilərsiniz. Ancaq Allahın qabağında hər biriniz mənim şirkəti çalışdırdığım zamanda Azərbaycanda 2 min manat maaş alırdılar. 1 min manat maaş alırdılar.
İsti yemeklər yerdiler. Gözəl ofislərdə otururdular. Gözəl şərait hər birinin, hər bir işçinin sığortasından tutmuş olurdu. Tural bəy. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.